Rapper Gurt sosyal şəbəkədə yeni sevgi münasibətinə başladığını bildirib. Biqaz xəbər verir ki, ifaçının sevgilisi isə Leyla Namazzadə adlı piano müəllimidir. Qurt Leyla ilə fotolarını Instagramda paylaşaraq, "Sevgi elə bir hisdir ki, bu hisdə heç bir sərhəd yoxdur." sözlərini yazıb. Qeyd edək ki, sənətçi bir dəfə evli olub və boşanıb. Onun bu evlilikdən iki oğlu dünyaya gəlib. Daha sonra isə onun gənc müğənni Aysunla sevgili olması xəbərləri yayılmışdı.